Ağdaşda Azərbaycanda Koreya kinosu festivalının açılış mərasimi keçirilib. Öncə Koreya Respublikasının Azərbaycandakı səfiri Choi Suk-in və başqa qonaqlar Ağdaş rayon icra hakimiyyətində olublar. Ağdaşın tarixi, əhalisi və iqtisadi potensialı barədə qonaqlara məlumat verilib. Heydər Əliyev mərkəzində baş tutan mərasimdə isə Azərbaycan və Koreya xalqları arasındakı münasibətlərdən danışılıb. Koreya kinosu festivalının əhəmiyyətindən söz açılıb. Məlumat verilib ki, festival çərçivəsində Gəncə, Lənkəran və Sumqayıtda Koreya filmləri nümayiş etdirilib. Koreyanın Azərbaycandakı səfiri Choi Suk-in nümayiş olunacaq filmlərin Koreya barədə daha dolğun təsəvvür yaradacağına inandığını diqqətə çatdırıb. Sonra 116 dəqiqəlik Nizamlı Addım filmi nümayiş etdirilib. Avqustun 6-sına qədər davam edəcək festivalda Koreyanın tarixi, mədəniyyəti, coğrafi mövqeyi və adət-ənənələrindən bəhs edən 10 film nümayiş olunacaq.